Axşamınız xeyir əziz tamaşaçılar, Azərbaycan və dünyada baş verən ən önəmli hadisələrlə Xəzər Xəbərin əsas buraxılışında qarşınızdayıq. İndi isə keçid alaq xəbərlərimizə. Qarabağda ermənilərin təxribatı bitmək bilmir. Bu dəfə sosial şəbəkələrdə yük avtomobillərindən ibarət Azərbaycana məxsus karvanın qarşısının ermənilər tərəfindən kəsildiyi əks olunur. Politoloqlar deyirlər ki, ermənilərin bu cür təxribatlarının arxasında başqa qüvvələr dayanır. Rus sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində Ermənistan tərəfindən törədilən təxribatlar bitmək bilmir. Bu dəfə isə Azərbaycana məxsus yük avtomobillərindən ibarət karvanın qarşısı kəsilib. Hadisə Ağdərə-Kəlbəcər yolunda baş verib. Məlumatda Ağdərədən keçərək Kəlbəcərə getmək istəyən yük avtomobillərindən ibarət avtomobil karvanının buraxılmadığı deyilir. Görüntüləri şərh edən politoloq Murad Sadəddinov deyir ki, baş verən növbəti təxribatı törətmək təkcə ermənilərin fikri deyil. Onun fikrincə bunun arxasında başqa qüvvələr var. Və o qüvvələrin məqsədi müxtəlif təxribatlar həyata keçirmək olmaqdır. Burada bir əsas məsələ, mən deyərdim ki, bu yaxınlarda Azərbaycan Respublikasının prokurorluğu belə bir bəyanat vermişdi ki, çox ehtimal ki, bu yaxınlarda Qarabağ ərazisində separatistlərin rəhbəri Arayik Arutyunyan istintaqa cəlb olunacaq. Və bu baxımdan istər Arayik Arutyunyan, istər o birisi hərbi cinayətkarlar artıq özlərinin gələcək taleyindən qorxuya düşüblər, müxtəlif təxribatlar təşkil edilməklə məşğuldurlar. Murad Sadəddinov deyir ki, Qarabağda sülh məramların fəaliyyəti ürəkaçan deyil. Artıq neçənci dəfədir ki, onların müvəqqəti yerləşdikləri Azərbaycan ərazilərində ermənilərin bu cür təxribatlar törətmələrinə imkan yaratılır. İstər erməni tərəfi, istər Rusiya sülh məramları öz tərəfinə götürdüyü öhdəlikləri yerinə yetirməyi başarmırlar. Burada ortalığa artıq başqa bir məsələ çıxır ki, Azərbaycan tərəfi öz suverenliyini təmin eləmək üçün lazımı atılmasının üstündə düşünməlidir. 10 noyabrda 2020-ci ildə məhz Azərbaycan tərəfindən xahiş eləyiblər, yalvarıblar gecə ilə ki, bu hərbi əməliyyatları dayandırsınlar. Əgər onlar bu şərtləri yerinə yetirməyə istəmirlər və gələcəkdə bu cür təxribatlara davam eləyəcəklərsə, onda Azərbaycan tərəfi də dayandığı nöqtədən öz addımlarını davam eləyə bilər. Ekspertin sözlərinə görə Rus sülh məramlarının bu cür davranmaları ilk növbədə üç tərəfli bəyanatın icrasından irəli gələn şərtlərin pozulmasıdır. İslam Əşrəfov, Təbriz Şıxbabayev, Ervin Tarverdiyev, Xəzər Xəbər.